Bismillahirrahmanirrahim. Böyük İslam alimi Şeyx Salih ibn Fövzan. Onun əsl adı Şeyx Salih ibn Fövzan ibn Abdullah el-Fövzandır. Hicri tarixi ilə 1354-cü ildə, miladi tarix ilə isə 1935-ci ildə sentyabr ayının 28-də Qasim məntəqəsində Şəmməsiyyə adlı qəsəbədə Şəmməs ailəsindən olan yoxsul bir ailədən anadan olmuşdur. Kiçik yaşlarında atasını itirərək yetim qalmış və yetim kimi böyümüşdür. Kiçik yaşlarından Quran-ı Kərimi oxumağı, yazmağı və digər elmlərə yiyələnməyə başlamışdır. Qəsəbənin məscid imamı, sonradan Qasim bölgəsində qazi kimi fəaliyyət göstərmiş Şeyx Hammud ibn Süleyman Ət-Təlləldən ilkin elmləri öyrənmişdir. Daha sonra orta məktəbi bitirərək Bureydə məntəqəsində elmi institutda təhsil almışdır. 1377-ci ildə institutu bitirərək Ər-Riyad şəhərinə köçmüş və orada şəriət fakültəsində oxumuş. 1381-ci ildə oranı bitirərək bakalavr diplomu almışdır. Sonra orada fiqh elmində miras məsələləri ilə bağlı magistr pilləsinə nail olmuşdur. Daha sonra fiqh elmində doktoranturada təhsil almış və İslam şəriətinə görə yemək əhkamları mövzusu ilə bağlı elmlər doktoru dərəcəsini qazanmışdır. Onun şeyxlərindən Şeyx Abdüləziz ibn Bəz, Abdurrahman Əs-Sə'di, Abdullah ibn Hümeyd, Muhammed Əmin Əş-Şinqiti, Abdurrazzaq Afifi və bir çox başqalarını göstərmək olar. Şeyx ibn Bəzin rəhbərlik etdiyi fətvalar evində onunla birlikdə işləyib çalışmışdır. Həmçinin Ər-Riyadda elmi institutda müəllim kimi çalışmış, daha sonra şəriət fakültəsində dərs demişdir. Milz adlı yerdə Əmir Müt'ib ibn Abdüləziz Əl-Səud məscidində imam, xətib və müəllim kimi də fəaliyyət göstərmişdir. Elmi araşdırmalar və fətvalar üzrə daimi komitəyə üzv seçilmiş, daha sonra böyük alimlər heyətinə üzv təyin olunmuşdur. Bir sıra elmi əsərlərin müəllifi və redaktorudur. Səudiyyə Ərəbistanı kralı Salman ibn Abdüləzizin 22 oktyabr 2025-ci il tarixlə sərəncamı ilə Şeyx Fövzan krallığın sayca 4-cü baş muftisi, böyük alimlər heyətinin sədri, nazir rütbəsi ilə elmi tədqiqatlar və fətvalar üzrə baş rəyasət heyətinin rəhbəri təyin olunmuşdur. Allah onun elminə bərəkət versin. Amin.